İkinci Dünya Müharibəsi illərindəki hərəkətləri və bu dövrdə insanlara necə münasibət göstərməsi ilə tanınsa da, bu adam haqqında bilmədiyiniz çox şey var. Hitleri İkinci Dünya Müharibəsi illərində Almaniyaya rəhbərlik etdiyi və təmiz böyüdülən Alman xalqı üçün bu qədər cəsarətlə mübarizə etdiyi yol ilə əlaqələndiririk. Əslində, Avstriyalı bir cütlükdən atası Alois Hitler və anası Clara Hitlerdən anadan olub. 20 aprel 1889-cu ildə anadan olmuş Adolfun daha 5 bacısı var idi. Baxmayaraq ki, onlardan 4-ü yetkinlik yaşına çatmazdan əvvəl öldü. O, İkinci Dünya Müharibəsi ilə o qədər bağlıdır ki, Hitlerin Birinci Dünya Müharibəsi ilə əlaqəsi haqqında da düşünməyə bir daha fikir vermirik. Avstriya hərbçilərinə qoşulmamaq üçün bir təkliflə Almaniyaya qaçdı. Əvəzində Alman ordusu üçün orada döyüşdü. 1916-cı ildə Somme döyüşü zamanı qırıntıdan yaralanaraq bir neçə həftə xəstəxanada yatdı. Bundan əlavə 1918-ci ildə bir xardal qazı hücumundan xilas oldu. Lakin qismən gözlərini itirdi və uzun müddət bu iki xəsarətdən tam sağalmağa çalışdı. Həyatında çox uzaq bir yol keçmişdi, ancaq Adolf Hitler həyatın əvvəlində bir sənətkar olmaq arzusunda idi. 1907 və 8-ci illərdə Viyana Sənət Akademiyasına müraciət etsə də, hər iki halda rədd edildi. 1908-ci ilin sonlarına yaxın ikinci müraciəti rədd edildikdən bir müddət sonra anası Clara xərçəng xəstəliyindən əziyyət çəkildi və daha sonra vəfat etdi. Nasist partiyası Hitler yanına gələnə qədər mövcud deyildi, lakin əvvəlcə qoşulduğu siyasi partiya Alman İşçi Partiyası adlanırdı. Bu, əsasən Almaniyanın müharibəni itirməsindən əsəbləşənlərdən ibarət kiçik bir siyasi partiya idi. Almaniyaya görə Versal müqaviləsinin sərt nəticələri bir çox sağçı Almanların hiss etdiyi qəzəbi aradan qaldırmağa kömək etmədi. Antisemitizm meyilləri və güclü sağçı inancları ilə Adolf Hitler tezliklə partiyanın lideri oldu və məşhur svastika simvolunu yaratdı. 1920-ci ildə müharibənin bitməsindən cəmi 2 il sonra partiyanın adı Milliyyətçi Sosialist Alman İşçi Partiyası olaraq dəyişdirildi. Hitler Avstriya-Macaristan imperiyasına nifrət etdiyinə görə 1925-ci ildə Avstriya millətindən imtina etmək qərarına gəldi. Bu, yeni nasist partiyasının lideri olandan və ömrünün böyük bir hissəsini Almaniya imperiyası uğrunda mübarizə aparmaq qərarına gəldikdən bir neçə il sonra baş verdi. Vətəndaşlığından imtina etdikdən sonra bu o demək idi ki, başqa yerdə vətəndaşlıq tapmasa, deportasiya olmaq təhlükəsi ilə üzləşə bilər və eyni zamanda vəzifəyə namizəd ola bilməz. 1932-ci ildə Brunswick ştatının daxili işlər naziri Hitleri idarəçi və Almaniya vətəndaşı etdi. Hitler qurt kimi məşhurlaşmağa başlamışdı. Ehtimal ki, bu səsi başqalarından üstün tutmanın səbəbi ola bilər. Hitlerin başçılıq etdiyi İkinci Dünya Müharibəsinin Almaniyadakı kiçik qələbələri zamanı Walt Disney'in ulduzla qarşılaşmağınız istəyəndə nahar qonaqları və dostları üçün fit çalacaqdı. Mümkün yaddaş itkisi və Hitlerin həyatının sonrakı dövrünə qədər əziyyət çəkdiyi demansdan başqa, onun Parkinson xəstəliyindən də əziyyət çəkdiyi ehtimal olunur. Bu vəziyyət xəstəyə yalnız sarsıntı kimi fiziki cəhətdən təsir etmir, həm də xəstəni unutqan vəziyyətə salır və qərar qəbul etmə bacarıqlarına, düşüncə tərzinə və davranış vərdişlərinə təsir göstərir. Gənc yaşlarında rəssam olmağa can atmazdan əvvəl Adolf Hitler bir rahib olmaq arzusunda idi. Uşaq ikən mütəmadi olaraq katolik kilsəsinə qatılırdı və xorun bir parçası olurdu. Hitler kilsə xoruna daha yaxşı xidmət edə bilmək üçün vokal dərslərində iştirak edirdi. Bu təsir əsasən onun valideynlərinin dindar olması və katolikliyin Hitlerin böyüdüyü həyatın mərkəzi hissəsi olması idi. İnsanlar tez-tez bu maraqlı həqiqəti eşitməkdən təəccüblənirlər. Çünki Hitler başqalarının həyatı ilə maraqlanmırdı. Bütün həyatı boyu bir vejetarian diyetini qəbul etdi. Hətta heyvan hüquqları
və heyvanların qorunması ilə bağlı qanunları həyata keçirmək üçün ciddi mübarizə aparırdı.